Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Brent markalı neftin qiymətləri dəyişməkdə davam edərkən, benzin və dizel qiymətləri də indirimlər və qiymət artımları xəbərləri ilə dalğalanır. Oxu24.com xəbər verir ki, Türkiyədə bu gecə yarısından etibarən benzinin qiymətinin 1 lira 46 quruşa artacağı gözlənildiyi halda, qiymət artımı ilə benzinin litri İstanbul'da 38 lira 37 quruşa, Ankara'da isə 39 liradan satılacak. Brent markalı neftin qiymətləri və valyuta məzənnəsindəki dəyişikliklərlə vətəndaşlar benzin və dizel qiymətlərini izləməyə davam edir. Yanacağın qiymətləri neft emalı zavodları tərəfindən Türkiyədə daxil olmaqla Aralıq dənizi bazarında emal olunmuş məhsulun qiymətlərinin orta göstəricisi və dolların məzənnəsindəki dəyişikliklər əsasında hesablanır. Bu hesablama nəticəsində paylayıcı şirkətlərin tədbiq etdiyi qiymətlər rəqabət və sərbəstliyə görə, şirkətlərə və şəhərlərə görə bir qədər dəyişə bilər.